Bir saniyə gecikdi Ramal Məhəmməd, bəziləri qeyd eləyirlər ki, burada məsafə indi, doğru məsafə çox uzaqdır. Mən də onunla tanışam o fikirlərlə. Xeyr, o əvvəllər idi ki, qapı ilə hadisənin baş verdiyi məsafə, arasında məsafə böyükdür. Onda sarı vərəqi verirlər. Amma son illərdə bu ləğv olunub. Yəni, futbolçu təkbətək gedirsə, ona qarşı köbutluq varsa, bu bir mənalı qırmızı vərəqədir. Yəni, burada əlavə şərhə ehtiyac yoxdur. Sadəcə olaraq, Ramao burada bir saniyə gecikdi, onunla da mövqeyi detirdi, topu da itirdi. Tural, vaxt itirmədən keçək digər episodlara. Vaxta baxın, 4 dəqiqə artırılıb. Bəli. Top nə vaxt meydanı tərk elədi, qapı xəttin? 4 dəqiqə keçmişdi. Tamam oldu. Bəli. 4 saniyə, 5 saniyə keçmişdir. Ötən dəfə də biz barədə danışdıq. Yəni, bu, bəli, hakim istəsəydi, var da, belə, 2-3-dən zərbəni yerinə yetirmək imkan verədi. Amma qaydalarının düzgündür. O, biz ona irad tuta bilmərik. Vaxt keçib, vaxt keçəndən sonra top qapı xəttini keçib. Ona görə də burada da hakimin qərarı düzdür. Bu qərar da doğrudur demək ki, və baxın, bu vəziyyət. Bu epizodu hələ də bir çoxları, böyük əksəriyyət başa düşmüyor ki, burada nə baş verir. Qeyd edirlər ki, Medina onu itələr, bu çiyin-çiyinə mübarizə idi. Ay, Məhəmməzlərim, burada çiyin-çiyindən söhbət yetmir. Bəli, o mübarizə idi çiyin-çiyinə. Medinanın ayağına baxın. Bu nədir? Qayda pozulsun da. Penaltidir. Bu da düz, bu qərar da düzdür. Bəli, rəqib oyuncu çiyinini yox, məhz ayağı. Bəli, o çiyin olsaydı, ayaq olmasaydı, bu davamıdır, o mübarizə idi. Meydanın mərkəzinə yaxın bir yerdə Elvin Cəfərquliyev nə ehtiyac vardı bu qayda pozulmasını eləmək? Həmşə eyni yerdə alır, ikinci sarı. Daha çox ehtiyac oduracaqları yaxın olan yerlərdə. Bələ özünə açsın. Lazımsız mənası, baxın, bu nədir? Denən ki, oynamaq istəmirəm də.